12 oktyabr 2020-ci il Vətən müharibəmizin 16-cı günündə baş verənlərdən danışacağıq. Əslində baş verənlər hər birimizin xatirindədir. Rəşadətli Azərbaycan ordusu döyüş meydanında düşmənə layiqli yerini göstərirdi. Düşməni döyüş meydanında məhv eləyirdi. Düşmən isə öz növbəsində mülki əhalini hədəf almışdı. Döyüş meydanında Rəşadətli Azərbaycan ordusunun, Azərbaycan əskərinin qarşısında tab gətirməyərək döyüş meydanından qaçırdı və dezinformasiya ilə məşğul idi. Vətən müharibəsində elə bir tarix, elə bir səlnamə yazıldı ki, həm xalqımız, həm Müzəffər Ali Başkomandan, həm iqid əskərlərimiz elə bir tarix yazdılar ki, indən sonra illərlə, yüz illərlə, min illərlə bu tarix danışılacaq, göstəriləcək və oxunacaq. Bugün Qarabağ mövzusunun incəsənətdə, kino sahəsində və ədəbiyyatda tərənnümündən danışırıq. Studiyamızın qonaqları var. Yazıcı, publisist, əməkdar incəsənət xadimi, dramaturq Elçin Hüseynbəyli qonağımızdır və Cəfər Cabbarlı adına Azərbaycan Film Kino Studiyasının direktoru Fariz Əhmədov qonağımızdır. Xoş gördük. Xoş gördünüz. Elçin bəy, sizlə başlayaq. Bir Cəbrayıllı kimi. Cəbrayıldan adın olmuşsunuz və... Hər ikiniz. Hər ikiniz Cəbrayıldan adın olmuşsunuz və Cəbrayıl artıq düşmən işğalında deyil, azaddır və insanlarımız Cəbrayıla qovuşub. İstərdim ki, o Cəbrayılın işğaldan azad olunması xəbərini necə aldınız və hansı hissləri yaşadınız, onları bölüşəsiniz. İşğaldan azad olunması. İşğaldan azad olunmasını, bəli, o xəbəri Cənab Prezident söylədi xalqa müraciəti ilə və Twitter paylaşımı ilə. O xəbəri aldınız, nə hiss elədiniz, necə reaksiya verdiniz, mənə çox maraqlıdır. O xəbəri mən təbii evdə aldım, rəsmi yəni, informasiya üçün. Bilirsiniz ki, yəni, eşidəndə ki, Cənab Prezident müraciət eləyəcək, yəni titrlərdə gedirdi və hamımız onu gözləyirdik ki, mütləq nəsə xoş bir xəbər verəcək. Artıq onu öyrəşmişdik. Hətta Cənab Prezident bir qədər gecikəndə cəmaat narahat olurdu ki, görən nə oldu, nə olmadı. Ona qədər təxminən bilirdik ki, Cəbrayıl işğaldan azad olunub. Ancaq bilirsiniz, hələ hər hansı bir mən həm də özüm belə deyək ki, hərb sahəsindən yəni belə deyək də anlayışım var, çünki mən özüm piyada qoşunlarında xidmət eləmişəm, bizə çox güclü hazırlıqlar keçirildi. Çünki mütləq o mövqələri möhkəmləndirməlisən, tam arxain olandan sonra ki, bu artıq sənin nəzarətindədir, o vaxt məlumat verilir. Cənab Prezident elə şeylər çox gözəl bilir və tam informasiya onda tam olandan sonra ki, artıq Cəbrayıl bizimdir və onu da verdi. Biz ancaq darıxırdıq ki, niyə bu xəbər vermir? Təbii, çox gözəl hisslərdir. Açığı gendirim, o qədər zəhnlər oldu. Sonra mənim televiziyalardan canlı yaymada qoşuldum həmin vaxt. Gözəl bir hiss idi. O hissi ümumiyyətlə ifadə eləmək çox çətindir. Belə hisslər var ki, o sözlə ifadə olunmur. Düzdür, məsələn, deyək ki, hətta mən deyim ki, bəzən elə bir hekayə yazırsan ki, həmin o hissləri sən verə bilmirsən, deyən onu yazmırsan. Deyirsən ki, yox, mən o hissi olduğu kimi verə bilmirəm. Verə bilməyəndə isə inandırıcı görünür. Ona görə onu qoyursan qırağa. Ona görə bu torpağımızın 30 ildə, təxminən 28 il, yəni gözləyəndən sonra və bizə o xəbərin verilməsi çox qürur verici idi, çox sevinirdik, hamımız sevinirdik, bir-birimizə göz aydınlığı verirdik. Bu yaxınlarda, bilirsiniz, oktyabrın 4-də Cəbrayılın bir qrup ictimai nümayəndəsi, çox yığcan bir qrup ictimai nümayəndəsi getdi Cəbrayıla, Cənab Prezident də getmişdi. Elə orada mən özüm də dedim qısa dialogda ki, nə yaxşı ki, bu tarixi anları, tarixi hadisəni biz Cənab Prezident sizinlə bir yerdə yaşayırıq. Yəni, sərkərdə ilə, Ali Baş Komanda ilə bir yerdə yaşayırıq. Və yenə də deyirəm, əlbəttə düşünə bilərik ki, bu bir qədər də tez ola bilərdi. Ancaq Cənab Prezident o gündə dedi ki, bir gün gec, bir gün tez ola bilməzdi. Çünki hər şey dəqiq hesablanmalı idi. Bu təkcə axı bizim hərbimizə bağlı hadisə deyil. Bu təkcə bizim iqtisadiyyatımıza bağlı, ordumuza bağlı hadisə deyil. Bu elə bir hadisədir ki, orada düzgün zamanı və məqamı seçməlisin. Və düzgün məqam, zaman yetişmişdir. Həm xarici diplomatiya sahəsində ki, bizim apardığımız doğru siyasət, həm ümumiyyətlə bizim informasiya, media işinin belə deyək, hazırlanması bu məsələlərə, bizim xarici diplomatiyamızın yəni, bu istiqamətdə geniş şaxəli informasiyası, yəni dünya ictimaiyyəti məlumatlandırmaq məsələsi, eyni zamanda ordumuzun
bilirsiniz keçilməz dağ şəraitində, yəni hazırlığı məsələsi, biz təkcə Azərbaycanlı yox, bilirsiniz ki, çox aparıcı dünya ölkələrində bizim hərbiçilərimiz təlim görmüşdülər, təlim keçmişdilər. Yəni bütün bunların hamısı çox vacib idi və yenə də ora qayıdıram ki, biz şəhidlərimiz ki, bizi belə deyək də bu tapdanmış, əzilmiş qürurumuzu özümüzə qaytardılar. Ordumuz, qazilərimiz, Ali Baş Komandan, şəhidlərin qarşısında baş əyirik, onların valideynlərinin qarşısında səcdə eləyirik. Mən bunu deyirəm və mən elə bilirəm ki, bunu hamı deyir, hamı özü düşünür. Biz elə eləməliyik ki, onsuz da övlad itkisi ağırdır. Elə eləməliyik ki, onlar, həmin valideynlər, övladların itkisini onsuz da hiss eləyəcəklər. Yəni, onlar görsünlər ki, yəni ki, millət, xalq onlarla bir yerdə o qədər həm kədərlənir, həm onların sevmişdiyi gün onda sevilir. Yəni, özününküdür. Bax, bunlar hamısı özününküdür. Bilmirəm, bəlkə də çox danışdı. Tamamilə doğru məqamlara toxundunuz. Fariz bəy, Qarabağ müharibəsi deyəndə, 90-cı illərin əvvəllərindəki Qarabağ müharibəsi deyəndə Fəryad filmi yada düşürdü. Fəryad bir filmi yada düşürdü. İndi biz qalibik və qalib gələndən sonra Fəryad 2 filmi çəkilir. Hansı ki onun baş prodüseri sizsiz. Həyat deyəsən gözəldir. Fəryad 2 filmi rejissoru xalq artisti Vaqif Mustafayevdir. İstərdim haqda danışaq. Qələbədən sonra Fəryad 2 necə olacaq? Düz buyurdunuz, işləy adı Fəryad 2 olan filmin artıq çəkiliş prosesləri yekunlaşıb. Hal-hazırda biz montaj səsləndirmə proseslərini həyata keçiririk və əlbəttə ki, müharibədən həmən sonra bu mövzuda nələr etmək haqqında düşünərkən iki ağlımıza gələnlərdən biri də Fəryad filmi idi və əlbəttə Vaqif Mustafayevlə ünsiyyətdə olduqdan sonra o yeni bir Fəryadın yaranmasına, artıq qalib bir ölkənin, qalib bir ordunun fəryadının yaranmasına ehtiyac var idi. Vaqif mən qısa müddət ərzində bunun senarisini hazırlayıb Mədəniyyət Nazirliyinə təqdim etdi və Nazirliyin sifarişi ilə Cəfər Cabbarlı Azərbaycan Film Kinostudiyasında Həyat deyəsən gözəldir. Tam metrajlı bədii filminin istehsalı başlandı. Əlbəttə, filmdə Azərbaycan ordusunun göstərdiyi güc nəticəsində təslim olan iki erməni qardaşın həyatından belə desək bəhs edir. Mən sujeti çox açmaq istəmirəm, inşallah çox yaxın zamanlarda premyeranı böyük məmnuniyyətlə gözləyirik. Görəcəklər. Onu deyim ki, biz iki aydan artıq çəkilişləri davam elətdiririk və ən möhtəşəm hisslərdən biri ondan ibarət idi ki, elə həmən döyüş səhnələrini biz işğaldan azad olunmuş, heç ili tamam olmamış ərazilərdə aparırdıq. Məsəl üçün, əsas döyüş səhnələrimizi Hadrut qəsəbəsi yaxınlığında ermənilərin tikdiyi səngərlərdə aparırdıq və bunun özü də psixoloji olaraq çəkiliş qrupunun özünə çox böyük dəstək verirdi. Onu, belə deyək, daha keyfiyyətli filmin istehsalına sövq eləyirdi. Çəkilişlər eyni zamanda Bakıda, Xaçmaz rayonunda, Abşeron yarımadasının digər ərazi və qəsəbələrində aparılıb. Səbəb edirəm ki, yaxın bir neçə ay ərzində tamaşaçılar, gələn ilin əvvəlində belə desək, tamaşaçılar bunu böyük ekranda, kinoteatrlarda görmək imkanı qazanacaqlar inşallah. İnşallah. Qələbəmizdən sonra Qarabağ motivləri əsasında çəkilən ilk filmdir, mən bildiyim qədərilə. Bədii film olaraq götürsək, bəli, ilk filmdir. Amma bu mövzuda bizim istehsal etdiyimiz sənətli filmlərimiz də var, hansı ki, artıq sentyabr ayından, belə desək, biz onları tamamlayırıq. Bu, bildiyiniz kimi, Fulya sənətli filmidir. Bu, yaxınlarda biz Ankara və İstanbul şəhərində onun premyerasını etdik. Bu ay, inşallah, Bakıda onun premyerasını edəcəyik. Ondan daha öncə istehsalını bitirdiyimiz rejissor Orman Əliyevin Biz filmidir. Hansı ki, biz onu hərbiçilərimiz üçün Silahlı Qüvvələr günündə onlar üçün premyerasını etdik. Bu ay onun da daha böyük ictimaiyyətə təqdimatı olacaq. Eyni zamanda görünməyən qəhrəmanlar silsiləsindən daha 5 sənətli film istehsal edirik. Bu da Azərbaycan ordusunun müxtəlif qoşun növlərinin 44 günlük müharibədə göstərdiyi şücayətdən bəhs edəcək. Çox əla, çox şadıq ki, bir tamaşaçı kimi, bir izləyici kimi, bir jurnalist kimi ki,
qələbəmizdən sonra siz də öz sahənizdə, kino sahəsində olan insanlar, yəni sizin timsalınızda dayanmayıblar, daim fəaliyyət göstəriblər. Çünki qələbəmizdən dərhal sonra Qarabağda yenidən qurma işləri, dayanmamaq, ancaq işləmək, ancaq qurmaq, ancaq yaratmaq bu kino sahəsində də, incəsənət sahəsində də, ədəbiyyat sahəsində də özünü göstərməlidir. Elçin bəy, bir il ərzində Qarabağ zəfərimizdən sonra ədəbiyyatda hansısa bir yazılar, şeirlər dərc olunub mu və bu sizi qani eləyirmi bir yazıcı dramaturg? Bu yaxınlarda bizim yəni avqustun sonunda Şuşada Vaqif Poeziya günləri keçirildi və orada çox gözəl şeirlər səsləndi bizim qələbəmizə və zəfərimizə həsr olunmuş şeirlər, peşəkar şeirlər, poetik tutulmuş şeirlər, qrafaman şeirlər yəni deyildi orada. Və ondan sonra, yəni Qarabağ Vaqif Poeziya günlərinin bir təəssüratı kimi, poetik təəssüratı kimi də xeyli şeirlər çap olundu, reportajlar çap olundu. İndi biz Yazıçılar Birliyi həmin o təəssüratları, həm poetik, həm belə deyək, nəsr və reportajları hazırlayıb, kitab hazırlayırıq, bütün yollar Şuşaya aparır, redaktor mənim, sözüm müəllifim mənəm. Yəqin ki, bu yaxınlarda çap olunacaq. Bu sual tez-tez açığı verirlər ki, nə dəyişdi və ədəbiyyatımızda nə dəyişməlidir və nəsə yaranırmı? Bilirsiniz, biz 30 il məğlubiyyət adısını yaşayan xalqıq və 30 il biz ancaq itkilərlə yaşadıq. Bilirsiniz ki, dürənə kimi palçıq evlər, çadırlar, dəmir, vaqonlar, heç kim yadından çıxmıyır. Sadəcə olaraq dövlətimiz bayaq dediyimiz kimi, Hər tərəfli hazırlaşdı və bəzən hətta deyirdilər ki, bu məcburi köçkünlərə şərait yaradılır, evlər tikilir, belə çıxır ki, nə, ta getməyəcəyik, yəni rayona qayıtmayacaq, yəni biz məğlubiyyətlə barışdıqmı, yəni belə söhbətlər də vardı. Ancaq son hadisələr, hər şey, bu möcüzə yəni oradan göstərdi ki, əslində qalsın, bunlar hamısı bilərəkdən olmuş işlərdir. İndi həmin məcburi köçkünlər o bənzillərdə yaşayırlar, səhər rayona qayıdandan sonra, yəni öz yerlərinə qayıdandan sonra kimlərə veriləcək? Hərbiçilərə, bizim şəhid ailələrimizə, qazilərimizə, niyə verilməlidir? Deməli, bu da hazırlığın bir hissəsidir. Həm bizim məcburi köçkünlər normal həyat yaşadılar. Açığı mən deyim ki, elə çox qayğı da olurlar, elə çox ehtiyac da görmədilər. Elə götərdən mən özüm ətrafımda məcburi köçkün qohumlarımıza deyirəm ki, elə birinci məcburi köçkün mənəm de, yox, könüllü lap köçkün olum. Çıxdım elə orta məktəb qutardım, gəldim, getdim Moskvada oxudum, gəldim, özümə ev eşik düzəltdim, sağ olsun cənab prezident də, yəni mənzil hədiyə elədi. Ancaq deyirəm ki, bax, sizə hər şey dövlət yəni verdi, heç qazışıq pul da vermədi zaxsız, bilir, tıxamınlıq xərclərdən də azad elədi. Yəni, dövlət çalışdı ki, siz onu hiss eləməyəsiniz. Düzdür, ev itirmək, yəni torpaq itirmək, təsəvvür ki, sən güc bəla ilə, öz əlinin zəhməti ilə illər boyu ev tikirsən və birdən-birə yox olur. Ancaq dövlətimiz sağ olsun ki, onu başa düşürdü. Bax, indi möhtərəm prezident o sözləri deyəndə kövrəldi, gördünüz. Yəni, deyir, mən məcburi köçkünlərə baxırdım, həmişə onları düşünürdüm. Və nə dəyişdi? Mən deyim nə dəyişdi. Birincisi, biz oradan başlamışdım, yəni onu davam elətdirmək istəyirəm. Birincisi, biz daha çox o itkinin, o ağrının, əzabını çəkirdiksə, onlar bizim əsərlərimizə hopurdusa və biz onları Avropa səviyyəsinə, dünya səviyyəsinə çalışırdıq ki, bütün incəsənət sahəsində göstərək, motivləşdirilmiş yəni formada göstərək ki, onlar bizim nələrdən keçdiyimizi görsünlər. Bu qələbə, yenə deyirəm, çox möcüzəvi oldu. Açığı, belə deyək ki, məyusluğa da qapılmışdı, bu da var. Çünki dünya, bilirsiniz, fikirli standartlarla idarə olunur və bizə deyirdilər ki, bunun hərbi yolu yoxdur. Sülh yoluna, sülh yolunda ermənilər razı deyirlər. Və müharibəyədə onların havadarları imkan vermirlər. Və biz özümüzdə qüvvət tapdıq. Yəni, cənab prezident bunu hesabladı və sübut elədi ki, bunun hərbi yolu var. Çünki əgər sülhə razı deyilsinizsə, bunun hərbi yolu var. Və indi bu qələbəni həzm eləmək, bu artıq yuxu deyil, gerçəklikdir. Adama yuxu kimi gəlir. Bu gerçəkliyi həzm eləmək üçün, özümüzdən keçirmək üçün, qələbə əsərləri yazmaq üçün müəyyən müddət lazımdır. Və bir şey deyim, qalib xalq. Əslində, belə götürəndə biz millətə qalib gəlməmişik, biz faşizmə qalib gəlmişik. Biz Nijdənin heykəlin qoyan faşistlərə, biz Azərbaycan türk çocuğunun dərisin soyan, nə qədər ağırlı da olsa, mən bir yazı da yazmışdım ki, elə yazı var, elə hadisə var, onu yazmaq olmur. Onda gərək ürəyini çıxardasan, alasan əlinə, ona baxa-baxa yazasan. Yəni, çox dəhşətlidir o Zoru Balayanın o dedikləri. Biz Zoru Balayanın o
o alçaq zorbalayan ki var ki, türk çocuğunu qanına suyan, biz onlara qalib gəlmişik. Biz vaxtı ilə separatizmi dəstəkləyən Silva Kapitukyanın nəticələrinə, nəvələrinə qalib gəlmişik. Və biz millətə qalib gəlməmişik. Ümumiyyətlə, heç bir millət o bir millətin üzərində qalib ola bilməz. Biz ideologiyaya qalib gəlmişik, xəstə, təfəkkür ideologiyaya qalib gəlmişik. Və biz içimizdə olan məğlubiyyətə qalib gəldik. Biz döyüşkən xalqıq, nə qədər sülhpərvər olsaq da. Biz böyük xalqıq, biz ayağa durmağı bacaran xalqıq. Biz heç nədən gözəl işlər görməyi, gözəl binalar yapmağı bacaran xalqıq. Bax, bunun hamısı əsərlərə gətiriləcək və gətirilməlidir də. İstər ədəbiyyat olsun, istər incə sənətdə müxtəlif sahələri və yaxud Fariz bəy dedi. Yəni, bizim kinomuz olsun, bizim heykəl taraşdıq olsun. Bu, elə bir qalxınmaya səbəb oldu ki, Azərbaycanda. İdmanımız olsun. Bu artıq hər bir insanda elə bir hərəkət verici qüvvəyə səbəb oldu ki, gözəl əsərlərimiz yazılacaq. Ancaq buna tələsmək lazım deyil. Biz nələrdən keçmişik, onu unutmamaq şərti ilə bütün bunların hamısını verməliyik. Bu havadan gəlib düşməli, bu göydən gəlib düşməli. Bu çox böyük əziyyətlər və doğru düşürülmüş siyasət nəticəsində gəlib buna nail olduq. Bu baxımdan mən düşünürəm ki, bizim başımızı uca eləyəcək, bizə qürur gətirəcək, əsərlərimiz yazılacaq, indi də yazılır. Mən də özüm bir neçə yazı yazmışam, elə bir hekayəmdə. Mən kitab da görürəm masanın üzərində, zəhmət olsa onu da göstərəm, çox qısa bir məlumat edir. Niyə gətirdim? 2019-cu ildə çıxıb, bizim qələbəmizdən, zəfərimizdən təxminən bir il əvvəl, Qarabağ mövzusunda yazılmış hekayələr. Yəni, dünyada, Avropada da bəziləri, yəni müxtəlif dillərdə də çap olunub, kitab şəklində ayrıca çıxmayıb, ancaq yəni çap olunub, Almanaqlarda, Vilnüsdə çıxan kitabımda 6 hekayə daxil olub, yəni bura. Ancaq son, mən qələbədən sonra yenə deyirəm, o yazılar çətin yazılır. 2 hekayə yazmışam. Yəni, birinin mövzusun Fariz bəy danışmışdı. Bu təsadüfən üstə düşdü ki, Fariz bəy dəvət eləmişik, mən bilmirdim, burada gördüm. Və göndərdim hekayəni də mən yazdım, sağ olsun, mövzu mənə çox təsir eləmişdi, arxadan vurulacağını gözləyirmiş kimi. Uzundur, bayaq deyirdi, adı evdə də mənə yoldaşım redaktordur, dedi ki, niyə uzundur? Dedim ki, çünki hekayənin dinamikasına uyğundadır. Yəni, odur, sonra əsgər barmağını əmən körpədir və bir də ki, lənət, xiffət və sevgi adında mənim böyük bir esse, publistik yazım çıxıb və bu yaxınlarda Qarabağ dastanı, kitabımız çıxdı, möhtəşəm bir kitabdır Azərbaycan Yazıçılar Birliyinin sədri, xalqyazıçı Anarın ideyası ilə. Və yəni demək istəyirəm, ürəyimiz doludur. Bunlar hamısı bütün sahələrdə özünü sözə, göstərəcək. Cümləyə, kitaba çevrilib xalqa təqdim olunacaq. 100%. Fariz bəy, çox qısa bir fikrinizi alım. Fəryad bir filmi o qədər xalqa, tamaşaçıya təsir etmişdi ki, Vətən müharibəsi dönəmində zəfər qazandıqca ordumuz o filmdə düşmənin elədiyi hərəkəti zarafat yana. Amma Azərbaycanın Laçını işğaldan azad etməsi nöqtəyi nəzərdən, Şuşanı işğaldan azad etməsi nöqtəyi nəzərdən çəkib sosial şəbəkələrdə paylaşırdılar. Fəriyyət 2 filmi də bu qədər təsir olacaq mı sizcə? Çox qısa. Hesab edirəm ki, bəli, yetərincə təsirli olacaq. Bir də ona qeyd edim ki, bu artıq qalib bir ölkənin vətəndaşına hesablanmış, belə deyək, mesajlarını verən bir film olacaq. Böyük səbirsizliklə gözləyirik və inanırıq ki, çox inanırıq, çox uğurlu bir film olacaq. Varım, mənim yəni peşəkarlığım da nəzərə alsaq. Fariz də o sahədə cavan olsa da təcrübəsi olan bizim rejissorlarımızdandır. Düşünürəm ki, yaxşı bir iş ortaya qoyulacaq. Ümid eləyirik və böyük səbirsizliklə gözləyirik. Çox təşəkkür edirəm gəldiyinizə görə, məlumat verdiyinizə görə və maraqlı müzakirəyə qoşulduğunuz üçün. Biz bugün Qarabağ mövzusunun incəsənətdə, kino sahəsində, ədəbiyyatda təbliğindən, tərənnümündən danışdıq. Qeyd etdiyimiz kimi, zəfərimiz elə bir zəfər oldu ki, indən sonra illərlə, yüz illərlə, min illərlə dastan olaraq, qəhrəmanlıq təcəssümü olaraq zəfərimiz yazılacaq, danışılacaq, göstəriləcək və oxunacaq. Bugünlük bu qədər. Sonda Baqozaya təşəkkür edirəm. Ən orijinal və əsli kişi geyimləri Baqozadadır. Siz də Baqozaya üst tutub, zövqünüzə uyğun geyimləri alıb geyinə bilərsiniz. Qismət olsa sabah Vətən müharibəsinin 17-ci günündə nələr baş vermişdi? Birbaşa yayımda, ATV-də, ən baxımlı kanal ATV-də birlikdə güclük layihəsində görüşüb, müzakirə eləyəcək. Biz gəlinə qədər özünüzü qoruyun, Allah'a emanet olun.